Sonunda canlı yayımız başladı. Xeyir söz xeyir kir xeyirə, mən doğru söz doğru. Rəizad ata günəş olsun, əziz dostlar. Dünən Milli Fədalə Hərəkatının başkanı Sayın Fuad Muradov ümumi şəkildə konkret olaraq iktidar müxalifət münasibətləri ilə bağlı qısa da olsa Rusiyada baş verən hadisələrin Azərbaycanla əlaqələrini qeyd elədi. Amma bugün isə qərara gəldim ki, Rusiya haqqında geniş şəkildə, detaylı şəkildə ən önəmli hadisələri qeyd edeyim. Bilirsiniz ki, hardasa bir Rusiya imperiyası, Çar imperiyası, hardasa bir İvan Grozunun dövründən etibarən Rusiya imperiyası qurulub və birinci Pyotr, Yekaterina, Nikolay və təbii ki, Rusiya imperiyası, Çar imperiyası demək olar ki, monarxiya, teokratik monarxiya, daha doğrusu mütləq monarxiya əsaslanmış bir dövlət idi. Əslində ikinci Roma imperiyası idi. Çünki Bizans mədəniyyətini, Bizans Xristian mədəniyyətini əks etdirən bir dövlət idi. Və orada yaşayan türkçilik xalqlar da konkret olaraq quberniyalara və qəzalara bölünən bir sistem idi, bir müstəmləkə sistemi idi. Təbii ki, bizim Rusiyanın tərkibində olmağımız 1813-1828-ci il Gürcüstan, Türkmənçay və 1805-ci il Kürəkçay müqaviləsi əsasında baş verib. Və ikinci dəfə isə bilirsiniz ki, 1920-ci il 28 apreldən etibarən hardasa 1991-ci ilin dekabrına qədər rəsmi olaraq, əslində oktyabrın 8-inə qədər biz SSR-nin tərkibində olmuşuq. Belə bir halda o nəslin təmsil edən insanlar haqqında mən heç bir qərəzli bir fikir söyləyə bilmərəm. Bu tarixi reallıqdır. Amma bir şey qeyd edeyim ki, məhz 1917-ci il fevral inqilabı, əslində burja inqilabı kimi Çar rejiminə qarşı, Nikolaya qarşı məhz o dövrün Xalq Komissarlar Sovetinin rəhbəri və ilk bolşevik inqilabını həyata keçirən Lenin tərəfindən bir baş verən hadisə olub. Lakin hakimiyyətə müvəqqəti hökumət, demək olar ki, bilirsiniz ki, birinci Dövlət Dumasına seçkilər nəticəsində Azərbaycanda da bir çox ziyalılarımız, xaricdə təhsil almış insanlar, Azərbaycan Xalq Cümhuriyyətinin qurucuları və Milli Şuranın tərkibində olan insanlar məhz Rusiyanın Dövlət Dumasında deputat seçkilərində iştirak eləmişdilər və Azərbaycanda ilk dəfə olaraq o insanlar parlamentarizm ənənəsini yaratmışdılar. Belə bir halda hətta mən bir şey qeyd edeyim ki, o dövrdə Çerenski hökuməti, yəni demokratik hakimiyyət Rusiyada möhkəmlənmişdir və bunun nəticəsində Azərbaycanda da bilirsiniz ki, həmin dövrdə Bakıda demək olar ki, hakimiyyət erməni daşnakların və Rus bolşevik birləşmələr olan Bakı 26'lar Bakı komissarların demək olar ki əlinə keçmişdi və o Bakı Sovetinin əlinə keçmişdi və onlar Stepan Şamiyanın tapşırığı ilə böyük bir erməni daşnakları və Rus bolşevik birləşmələri bilirsiniz ki 1905-ci ildən etibarən erməni daşnakları 1870-ci illərdə yaranan təşkilat olaraq buna qarşı müqavimət hərəkatı olan Difai hərəkatı məhz ilk dəfə olaraq təxribatın qarşısını almışdı. Buna baxmayaraq Difai Hərəkatı 1918-ci Mart soyqırımının qarşısını ala bilməmişdir. Təəssüflər olsun ki, bu hadisə Azərbaycanda müstəqilliyimizi, istiqlaliyyətimizə də təkan vermiş hadisə olub və 2 aydan sonra bilirsiniz ki, Azərbaycan Tiflis şəhərində özünün müstəqilliyini və istiqlaliyyətini əldə etmiş oldu. Belə bir halda Rusiyada isə başqa bir proses cərəyan eləmişdi. 1917-ci il oktyabrında bolşeviklər inqilab nəticəsində hakimiyyəti Çerenskinin əlindən almışdır və onlar birbaşa olaraq artıq repressiyalara start verərək birbaşa çar yanlısı Denikinə qarşı müharibəyə başlayaraq bütün çar ailəsini repressiya etməklə hakimiyyəti zəbt eləmişdir, hakimiyyəti ələ keçirmişdir. Bu təhdidlər Azərbaycan Xalq Cümhuriyyətinin 23 aylıq müddətində dəfələrlə olmuşdur. Bilirsiniz ki, həmin dövrdə Brest-Litovsk müqaviləsi ilə Antanta dövlətləri demək olar ki, artıq Almaniya
müharibəyə son qoyulub və Almanya bilirsiniz ki parçalanaraq demək olar ki bir növ Almanya öz dövlət müstəqilliyini, yəni imperiyasını, Bismarck'ın rəhbərliyi altında olan imperiya dağılmağa məruz qalmışdır. Və həmin dövrdə bilirsiniz ki Almanya'da da kommunistlərlə yeni bir Nietzsche'nin ortaya qoyduğu üstün ilk nəzəriyyəsi əsasında Adolf Hitler ortaya çıxaraq faşizm dalğasını, nasional sosializm dalğasını yaratmış oldu. Hakimiyyəti yalnız 1924-cü ildə ələ keçirə bildilər. Buna baxmayaraq bilirsiniz ki, Rusiyada faktiki olaraq bolşeviklər hakimiyyəti zəbt elədikdən sonra bütün xalqlara qarşı işğal siyasətinə yenidən başlayaraq 1813-cü il, 1828-ci il Gürcüstan və Türkmənçay müqaviləsi ilə davamı olaraq 1920-ci il 28 apreldə Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilliyinə və istiqlaliyyətinə son qoymuşdur. Nəticə itibarilə Azərbaycan 70 il ərzində qəddar, totalitar, kommunist rejimlə üz-üzə qalaraq Azərbaycanın istiqlaliyyətinə demək olar ki, son qoyaraq yarı müstəqil bir Sovet Sosialist Respublikası olan SSR-nin tərkibində Azərbaycan yarım müstəqil bir respublika halında yaşamışdır. Lakin mən bir şey qeyd edeyim ki, həmin dövrdə xüsusilə Mikhail Qorbaçovun hakimiyyətə gəlişindən sonra özəlliklə Sevastopoldan hakimiyyətə gələn və ermənilərin xüsusilə siyasi buraya yerləşməsi və xüsusilə həmin dövrdə 87-ci ildə Ulu Öndər Heydər Əliyevin Azərbaycanı 69-cu ildən 82-ci ilə qədər Azərbaycan Kommunist Partiyası birinci katibliyinə və 66-69-cu illərdə isə Azərbaycanın xüsusi xidmət orqanlarında rəhbərlik etdiyi dövrləri və xüsusilə 1945-1966-cı ilə qədər isə Naxçıvan NKVD-sində çalışdığı dövrlərdə Azərbaycanın milli maraqlarına və ümumiyyətlə SSR miqyasında Azərbaycanın iqtisadi və siyasi inkişafında təkan verdiyinə görə artıq SSR rəhbərliyi onu artıq siyasi büroya dəvət edirlər. Və orada da həmin dövrdə SSR-nin tərkibində olan Azərbaycanı artıq super dövlət və artıq bütün respublikaları üstələyən bir ölkəyə çevrilməsinə görə erməni əsilli siyasi büro rəhbərləri gərin qıcıqlığına səbəb olmuşdur. Və 1987-ci ildə məhz onların iradəsi ilə Azərbaycanın və Türk dünyasının bəlkə də ən qüdrətli tarixi şəxsiyyəti olan Ulu Öndər Heydər Əliyevi oradan uzaqlaşdırırlar. Bu SSR tarixində və Rusiya imperiyası tarixində yeganə bir hadisə idi ki, xüsusilə Lenindən sonra məhz Oğuz Türkləri arasında yeganə Heydər Əliyev olur ki, məhz SSR siyasi bürosuna rəhbərliyə gəlir. Və faktiki olaraq, əgər o dövrdə ətrafında, Qorbaçovun ətrafında, yəni SSR rəhbərliyin ətrafında ermənilər olmasaydı, Heydər Əliyev böyük ehtimalın SSR-nin rəhbərliyinə gələcəkdi və bu artıq Monqolların və Qızıl Orda İmperiyasının və Temurlar İmperiyasının geri gətirilməsi anlamına gələ bilərdi və orada yaşayan, Rusiyada yaşayan böyük bir respublikalar var. Rusiya Federasiyası qubernatorluğu və orada qubernatorlar var. Bilirsiniz ki, Rusiya Federasiyasının konstitusiyasına görə onları ölkənin prezidenti təyin edir. Orada Amerika Birləşmiş Ştatlarında olduğu kimi seçkilərlə, senatorlara keçirilən seçkilərlə formalaşmır. Və orada böyük respublikalar, xüsusilə Altay Respublikası, Dağıstan Respublikası, Kabardi-Balkar Respublikası, Kalmıkiya Respublikası, Qaraçay Respublikası, Kareliya Respublikası, Saha Respublikası, Tatarstan Respublikası, Tıva Respublikası, Xakasiya Respublikası, Çuvaş Respublikası və Kırım Respublikası bir mənalı şəkildə Qızıl Orda İmperiyasının, Göytürk İmperiyasının və Monqol Teymurlar İmperiyasının tərkibində olmuş bir qıpçaq respublikalardır. Və ona görə də Ruslar bundan çəkindiyinə görə Heydər Əliyevin Oğuz Türk olduğuna görə onu oradan uzaqlaşdırmaq qərarına gəldilər. Heydər Əliyev bilirsiniz ki, əslən Qərbi Azərbaycanlı Qarakilsədəndir və Zəngəzur mahalındandır və bilirsiniz ki, onun dünyaya gəldiyi dövrdə o Zəngəzur mahalı
Demək olar ki, Azərbaycan ərazisindən qoparılır. 1921-ci Kars müqaviləsi əsasında Naxçıvan Muxtar Respublikası demək olar ki, blokadaya düşür və orada Muxtar Sovet Sosial Respublikası yaranır. Və həmin dövrdə Heydər Əliyevin ən sadiq belə deyək, müttəfiqi məhz xüsusilə Milli Elmlər Akademiyasında elitasında söz sahibi olan Azərbaycanın Milli Azadlıq Hərəkatı